Qan təzyiqini mütəmadi olaraq ölçmək sağlamlığınız haqqında məlumatlı olmaq üçün olduqca vacibdir. Yaxşı olar ki, tonometr seçərkən onun keyfiyyətini və dəqiqliyini əsas götürəsiniz. Sizə tövsiyə edəcəyimiz modellərdən biri Alman keyfiyyətli boyğa markasının BM27 modelidir. Tonometr sizə aşağı və yuxarı təzyiq ölçüsü, nəbz göstəricisi və aritmiya barədə dəqiq informasiya verir. Bunun üçün manjetə qolunuzun üst hissəsinə taxmalısınız. Manjet 22-dən 42 sm-ə qədər qol ölçüsünə görə tənzimlənə bilər. Öyrəşənə qədər onu səhv taxmaqdan qorxmayın. Səhv etdiyiniz zaman sizə xəbərdarlıq edəcək. Digərlərindən fərqli olaraq, bu modeldə 4 istifadəçi üçün yaddaş profili mövcuddur və hər istifadəçi əvvəlki ölçmə göstəricilərinə nəzər yetirə bilər. Cihaz 4 ədəd batareya ilə işləyir. Batareya enerjisi azaldıqda cihazdan avtomatik xəbərdarlıq alırsınız. İstifadəsi də asandır, geniş ekranda göstəricilərin oxunması da. Dostlar, bu qədər. Canınız sağlam, əhvalınız hər zaman yüksək olsun.